Amerikalı model ve DJ Vani Visos pul kazanmağın qəribə yolunu tapıb. Biqaz Axşamaza istinadən bildirir ki, o gün ərzində geyindiyi alt paltarlarını sataraq yüz minlərlə dollar qazanır. 32 yaşlı qadın eyni zamanda fitneslə məşğul olur. Instagramda 700 minə yaxın izləyicisi olan Vani paltarlarını burada satışa çıxarır. Bu hərəkətinin tənqid edildiyini söyləyən qadın çoxsaylı izləyicilərinin tələbi ilə bu yolu seçdiyini bildirib. İzləyicilərim gün ərzində və idman edərkən geyindiyim alt paltarımı onlara satmağı istəyirlər. Bu geyimdən ən azı 1000 dollar qazanıram, deyə o bildirir.